Mərhəmətli və bağışlayan Allahın adı ilə. Ramazan ayında oruç tutmaq vacib hesab edilir. Bəs biz oruç tutmağın dəyərinin, vacibliyinin nədən ibarət olduğunu bilirikmi? Ümumiyyətlə, biz nə üçün oruç tutmalıyıq? Gəlin bu suallara cavab axtaraq. Oruc, Yaradanın bəndəsinə yönəlik buyuruşudur. O, bəndəsini onun özündən yaxşı tanıyır və yalnız onun xeyrini istəyir. Oruc, insanı daha sağlam edir. Oruc, orqanizmin yenilənməsinə səbəb olur və həyat resurslarını səfərbər edir. Oruc, insan orqanizmini təravətləndirir. Gün ərzində bədənin həzm prosesindən tam dincəlməsi, orqanizmin fiziyoloji matrisasının tam bərpasına xidmət edir. Oruc insanın iradəsini möhkəmləndirir. O, heç kəsin görmədiyi və bilmədiyi bir şəraitdə belə, digər vaxtlarda haral buyrulan nemətlərdən könüllü və şuurlu olaraq imtina edir. Oruc insanı vərdiş etdiyi pis adətlərdən qurtulmasına kömək edir. Oruç tutan insan nemətlərin qədrini bilməyə başlayır. Oruç insanı daha mərhəmətli olmağa sövq edir. Oruç tutan insan çarəsizlərlə həmdərd olur, imkansızların halını duymağa başlayır. O kəslərin ki, yemək istəyirlər, amma yeməyə imkanları yoxdur. Oruç insanın psixoloji yenilənməsinə xidmət edir. Oruç tutanın dayanmağa, düşünməyə, ötüb keçmişləri və gələcəyi yenidən dəyərləndirməyə imkanı olur. Oruc insanı intizama riayət etməyə vadar edir. Oruc insanlar arasında məhəbbəti yayır. Müsəlmanların vəhdətdə olmalarına, həmrəliyinə şərait yaradır. Nəhayət, oruc insanı başlıca məramına, kamil insan olmaq məqamına yaxınlaşdırır. Zira oruc vücudu intibahın ən mühüm elementlərindəndir. Allah oruc və ibadətlərinizi qəbul eləsin.